Burda y < 3x + 5 bərabərsizliyini qrafikləşdirməliyik. Burda istənilən x ola bilər. y 3 * x + 5-dən kiçik olmalıdır. Burda y = 3x + 5 xətti haqqında düşünməliyik. Amma ondan kiçik olacağı üçün xətti çəkməyin əvəzinə qırıq xəç çəkəcəyik və ondan kiçik bütün y-ləri rəngləyəcəyik. Nə demək istədiyimi göstərim. Əgər 3x + 5-i çəkmək istəyiriksə, əgər bu sadəcə bərabərlik olsaydı, qrafik çəkmək istəsəydik, onu yaşılla yazım. Onda y kəsəni +5 olardı. 1 2 3 4 5. Bucaq əmsalı 3'dür. Yəni x istiqamətində 1 vahid getdikdə 3 vahid yuxarı qalxırıq. Əgər x istiqamətində geri qaysaq, 3 vahid aşağı enərik. Əgər 2 vahid geri qaçsaq, onda 6 vahid aşağı gedərik. 2, 4, 6. Belə. Əgər y = 3x + 5 xəttini qrafikləşdiririksə, onda bütün bu nöqtələri birləşdirməliyik. Əslində burada kiçikdür işarəsi olduğundan qırıq xətt quracağıq və bu xətt daxil olmayacaq. Burada qırıq xətt çəkmək adi düz xətt çəkməkdən daha asandır. Bu qırıq xəttdir. Bu xəttə daxil etmirik. Biz 3x + 5-dən kiçik bütün y-ləri daxil edirik. Düşünək, ixtiyari bir x qiyməti götürək, x 0 olsun. Əgər x 0 olarsa, 3x + 5 nəçi olacaq? 3 * 0 + 5 5-ə bərabərdir. y bundan kiçiyi olacaq. Əgər x 0 olarsa, y 5-dən kiçik olmalıdır. y burdakı qiymətlər olacaq. Əgər bunu ədəd oxunda edirsizsə, burada bir çəvrə çəkməli olacaqsınız, amma 5-i daxil etməyəcəksiniz. Əgər x 1-ə bərabər olarsa, 3x + 5 nəçi olacaq? 3 * 1 3dür + 5 8-ə bərabərdir. y 8-dən kiçik olmalıdır. 8 burdadır. 8-dən kiçik bütün qiymətlər uyğun gəlir. Ümumilikdə burada 3x+5-dən kiçik y qiymətlərinin hamısı qırıq xəttdən aşağıdadır. Qırıq xəttdən aşağıdakı qiymətlər y < 3x+5-in qrafikidir. Əgər kiçik bərabər olsaydı, düz bir xətt çəkərdik. Amma elə deyil, aşağıdakı sahədir. Bu xəttdən aşağıdakı sahə < işarəsinin mənası budur.